Bu il Əliyev hakimiyyəti 2023-cü ili Heydər Əliyevin anadan olmasının 100 illiyi ve İlham Əliyevin hakimiyyətə gəlməsinin 20 illiyi kimi qeyd etməyə hazırlaşır, yaxud qeyd etməkdədir. Və tədbirlər sırasında dırnaq arasında humanist jest olaraq prezident əfvinin də imzalanması gözlənilir. İroniya burasındadır ki, bu prezident əfvində nə qədər siyasi məhbusun olub-olmamasına asılı olmur. Artıq bugün məlumdur ki, elə bu dırnaq arasında mübarək il Azərbaycanda siyasi məhbusların düz bir neçə dəfə artması ili olacaqdır. Sizcə Azərbaycanda inanclı vətəndaşların dəlil və məhkəməsiz arbitrar həbsləri nədən ötürüdür? Sualımın bir hissəsi də partiyalardan bağlıdır. Siyasi partiyaların, o cümlədən də AXCP-nin öz üzlərinin, 5000 üzvünün anket təfərrüatlarının hakimiyyətə, dövlət qurumlarına təqdim edilməsinə sizin münasibətiniz? Sevinç xanım, Heydər Əliyevin 100 illiyini çalışırlar ki, maksimum təmtaraqla qeyd edəsinlər. Yaltağlıq yarışması keçirilir. Cəmil müəllim, hörmətli Milli Şura sədri Profesör Cəmil Həsənlinin yaxşı ifadəsi var. Əvvəlcə saxtakarlar mənbə yaradırlar dırnaq arası öz yalan yazıları ilə. Sonradan gələcək yazılarda həmin o əvvəlki yalanı mənbə kimi istifadə edirlər. İndi hökumətə yaxın mətbuat orqanlarında sanki bir konkurs, yarışma elan olunub. Yaltağlıq, tarixi saxtalaşdırmaq, Heydər Əliyevin etmədiklərini onun adına yazmaq, Heydər Əliyevin öz xəyallarındakı obrazını yaradıb Azərbaycan ictimaiyyətinə təqdim eləmək yarışması keçirilir. Yaxşı aldı ki, amma onların o mətbuat orqanlarını oxuyan yoxdur. Əksər ictimaiyyətin heç bu yazılanlardan xəbəri də yoxdur. Amma buna baxmayaraq, vaxt aşırı həmin bu yalan təbliğatı ifşa eləmək lazımdır. Bir də bilirsiniz, tarix dəfələrlə sübut edib ki, ola bilsin ki, yaşanan zamanda hadisələri qiymətləndirmək çətin ola bilər. Amma üzərindən zaman keçəndən sonra, xüsusilə də 10 illərlə vaxt keçəndən sonra tarixi saxtalaşdırmaq alınmır. Baxın, 20-ci əsrin tarixinə baxın, Xalq Cümhuriyyəti tarixini, Komünist Partiyası dövrü tarixini, heç cür nə qədər saxtalaşdırmağa çalışdılar, alınmadı. Eləcə də Heydər Əliyevlə bağlı olan tarixi də saxtalaşdırmaq artıq alınmır. Azərbaycan hakimiyyəti, bugünkü ailə hakimiyyəti nə qədər istəyir, təriflər versin. Amma bugün artıq bu faktdır. Bütün dünya bunu belə qəbul edib. Kimdir Heydər Əliyev? Azərbaycan və dünya tarixində necə qalır bu adam? Vaxtı ilə Komünist Partiyasının və KGB-nin ən yüksək səviyyəli funksionerlərindən biri və deməli həm KGB-nin, həm də Komünist Partiyasının elədiyi bütün bu anti-insani əməllərdə iştirak olmuş bir adam. Və sonra da müstəqillik dövründə bütün dünya mənbələri, ensiklopediyalar bunu belə də yazır. Çevriliş yolu ilə Azərbaycanda hakimiyyəti ələ keçirmiş adam. Ondan sonrasında hamı bilir və bütün dünya belə qəbul edir ki, Azərbaycanda avtoritar, korrupsioner, sistem qurmuş, ailə hakimiyyəti qurmuş və dünyasını dəyişəndə hakimiyyəti öz oğluna ötürmüş bir ailə hakimiyyətinin qurucusudur bu adam. Yəni nə qədər tarixi saxtalaşdırırlar, saxtalaşdırsınlar, bunu dəyişmək mümkün deyil. Ona görə də əslində gərək əslində heç bu mövzunun üstünü vurmasalar onlara sərf edilir. Çünki onlar bu barədə bu təbliğatı, bu şit təbliğatı apardıqca biz də məcbur olub həqiqətləri dilə gətirib bilməyənləri də məlumatlandırırıq. Yeni nəsil də məlumatlandırırıq ki, əslində bu adamın tarixdəki rolu nədən ibarət olub. İlham Əliyev özünün 20 illik hakimiyyətini qeyd eləməyə, biraz rəsmi qaydada bunu eləməyə utanır. Çünki bu dünyada çox pis iş sayılır. Hansısa bir adam artıq 20 il hakimiyyətdə qalırsa, xüsusən də bu prezident isə, ən yüksək səlahiyyətlərə məxsusdursa və deməli bu adam təkcə həm də siyasi hakimiyyəti yox, ölkənin iqtisadi hakimiyyətini də ələ keçirə bilibsə, bu artıq özü elə çox ciddi bir antireklamdır. Bundan ciddi antireklam nə olar ki? Ona görə də rəsmiyyətə salmırlar bunu. Orada burada desələr də rəsmən bunu yəqin ki qeyd eləməyəcəklər. Çünki artıq dünyada çox qlobal trendlər o dərəcədə qabarıq görünür ki, biz daha əvvəl bu barədə danışdıq. Artıq heç bu hökumətin özündə təmsil olunan adamların da şübhəsi yoxdur ki, beynəlxalq avtoritarizmin perspektivi qalmayıb. Bu zaman məsələsidir. Artıq geri sayım başlayıb hamısı üçün. İndi Lukaşenko üçün bu zaman nə vaxt başa çatacaq, İlham Əliyev üçün nə zaman başa çatacaq, nə
Rahmanov üçün nə zaman başa çatacaq? Bunlar fərqli ola bilər, amma geri sayım başlayıb. Artıq ailə hakimiyyətlərinin, tək adam hakimiyyətlərinin sonu gəlib çatıb. Ona görə də üstəlik də bugün fərəhlənmək, bunu təbliğata çevirmək ki, 20 ildir heç bir seçkiyə imkan verməmişəm, heç bir yarışmaya imkan verməmişəm, bütün səlahiyyətləri öz əlimə cəmləmişəm, öz həyat yoldaşımı da birinci vitse prezident təyin eləmişəm. Bundan artıq indiki dünyada fəxr eləmək olmaz. Ola bilsin ki, orta əsrlərdə yaşasaydıq, bu hadisələr orta əsrlərdə olsaydı, o zaman şansları olardı ki, bundan çox belə fəxrlə danışsınlar, öyünsünlər, təbliğat qursunlar. Amma indi 21-ci əsrdə mütləq bir monarxiya qurmaq və bütün səlahiyyətləri, hakimiyyətləri bir ailənin əlində cəmləşdirmək yaxşı heç bir şey deyil. Qaldı ki, hökumətin, rejimin bu vəziyyətdə, xüsusilə də Heydər Əliyevin 100 illiyi ilə bağlı, hansısa humanist görüntü yaratmaq istəyi ilə bağlı, bilirsiniz, zaman-zaman indi 100 illik olsa da olmasa da, olmayanda da məsələn Novruz bayramından, nə bilim, dünya Azərbaycanlıların həmrəylik gündən istifadə edərək İlham Əliyev onsuz da yarımçıq da olsa əhfərmanları ilə müəyyən siyasi məhbuslar da daxil olmaqla çoxsaylı məhbusları azad edib. Amma bunların heç biri hökumətə həmin o humanist sifəti qazandıra bilməyib. O humanist imicini bunlar qazana bilməyiblər. Hər dəfə gah ötürürlər deməli ki, parlamentdə oradan amnistiya haqqında qanun çıxardırlar, buradan prezident fərmanı çıxır əf haqqında, böyük təbliğat qururlar, bu dəfə 1000 adamı əhatə eləyəcək, gələn dəfə 10.000 adamı əhatə eləyəcək, amma Azərbaycan hakimiyyətinin humanist imicini yarada bilmirlər. Nəyə görə? Çünki saxtakarlığı millət qəbulləmir. Millət başa düşür ki, çox uzağa getmək. Hələ 2014-cü ildən başlayaraq, demək olar ki, 9-10 ildir ki, Azərbaycanda siyasi məhbusun sayı 100-dən aşağı düşmür. Hə, əf fərmanı olur, 5 nəfər, 10 nəfər, laf olsun 20 nəfər azad olundu, il ərzində artıq olması da o qədər tutulur. Deməli, bu konveyer işləyir. Baxın, əgər 9-10 il ərzində ölkədə siyasi məhbusun sayı 100-dən düşmürsə və ölkədə minlərlə insan, balaca bir ölkədir, 10 milyonluq ölkədə minlərlə insan siyasi məhbus həyatı yaşayırsa, belə bir ölkədə hökumətin humanizmindən necə danışmaq olar? Bir ölkədə ki, 21-ci əsrdə Avropa Şurasının üzvü olan ölkədə işgəncə dövlət siyasətidir. Hər addımda işgəncə tətbiq olunur insanlara. Belə bir ölkədə necə hökumət özünü humanist kimi təqdim eləyə bilər? Bu sarkazm yarada bilər ancaq, ironiya yarada bilər ancaq. Ona görə də artıq hamı başa düşür ki, ola bilsin ki, əf fərmanı olacaq, ola bilsin ki, 5-10 nəfər həmin o azad olunanların arasında siyasi məhbuslar da olacaq. Amma gözümüzün qabağında, elə biz bu tez-tez məcburuq bu barədə danışmağa, əgər heç bir təqsiri olmayan, əsas təqsiri hökumətin gözündə məmur özbaşınalığına meydan oxumaq olan, və kimsəsiz bir qadını məmur özbaşınalığından himayə eləmək istəyən, vaxtı ilə insanların haqlı olaraq namus məhbusu adlandırdığı Əlzamin Salayevi bugün öldürən 70 gündür Əlzamin Salayevin aclığı davam edir. İndi çox yaxşı haldır, xoşbəxtlikdən adamın orqanizmi möhkəmdir, bu vaxta qədər gəlib çıxıb. İndiyə qədər bir çox adam qala bilməzdi, xüsusən də bu ürək xəstəsi ola ola. Amma deməli ki, orqanizmi möhkəmdir, hələ ölməyib. Amma kim nə bilir ki, sabah birisi gün nə olacaq? Belə bir adam ki, öldürülür həbsxanada, heç bir günahı olmadan Azərbaycan hökuməti necə humanizmdən danışa bilər? Biraz əvvəl danışdıq biz. Tərtərdəki o anti-insani işgəncələri örtbastır eləyənlər necə humanizmdən danışa bilərlər? Və Azərbaycan xalqı olaraq humanist adını verərmi? İmkan verərmi ki, onlar bu imitasiya ilə məşğul olsunlar? Verməz. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətinin onsuz da bu arzusu put çıxacaq. Amma Azərbaycan hakimiyyəti anlamalıdır ki, baxın, bax bu divardan tuta-tuta gedirlər. Neçə ildir ki, konveyer işləyir. Bu tərəfdən buraxırlar, o tərəfdən həbs edirlər. Bunun bir sonu olmalıdır. Elə belə deyil bizim bütün bu danışıqlarımız. Bütün dünyada bu dəyişikliklərin ayaq səsləri gəlir. Azərbaycan hakimiyyəti nəhayət bunu anlamalıdır. Amma təəssüf ki, hələ də anladığı görünmür. Və ona görə də sizin də dediyiniz kimi, indi siyasi partiyalar haqqında çox əcaib, çox mürtəcə bir qanun qəbul olunur.
İndi siyasi partiyalardan tələb edirlər ki, bütün üzvlərinin reyestrini hökumətə təqdim eləsinlər. Əlbəttə bu qanun ilk növbədə real müxalifəti, ilk növbədə xalq cəbhəsini sıradan çıxarmaq üçün qəbul edilib. O məqsədlə qəbul edilib. Amma ümid edirəm ki, bu baş tutmayacaq. Çünki dünya birliyinin çox sərt bir mövqeyi var bu qanuna. Baxın, Avropa Parlamenti, Avropa Komissiyası, ABŞ Dövlət Departamenti, Venesiya Komissiyası, ATƏT-in İnsan Hüquqları və Demokratiya Bürosu, bütün regiondakı insan hüquq və azadlıqları ilə məşğul olan beynəlxalq qurumlar hamısı bir mənalı şəkildə Azərbaycan hökumətinin bu addımını pislədilər, tələb elədilər ki, bu siyasi pluralizmi məhv etmək məqsədi ilə qəbul edilmiş qanun dəyişdirilməlidir. Bu şəkildə tətbiq edilməməlidir. Ona görə də mən hesab edirəm ki, xüsusən də dünyadakı dəyişən şərtlərə görə o qanun əvvəlcə nəzərdə tutulduqları niyyətlə tətbiq oluna bilməyəcək. Amma istənilən halda siyasi partiyalara, o cümlədən xalq cəbhəsində çox ciddi maneələr yarada biləcək bu qanun. Amma hələ qanunun bizə, yəni qeydiyyatı olan partiyalara tətbiqi müddəti gəlib çatmayıb. Biz hələ də ümid varıq ki, o qanunu beynəlxalq təzyiqlərlə dəyişmək mümkün olacaq. Ona görə də o qanun tətbiq olunanda bizim üçün hansı negatif təsirlər olacaq o barədə hələ danışmıram. Hələ ümid var ki, o qanunu dəyişmək mümkün olsun və ya o qanun tətbiq olunmasın.